Azərbaycanda hansı şəxslərə dərmanların pulsuz verildiyi açıqlanıb. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyindən bildirilib ki, İTSA tərəfindən Respublika Endokrinoloji Mərkəzində somatotrop hormonu çatışmazlığı diaqnozu qoyulan uşaqlar ödənişsiz müalicə olunub. Somatotrop hormon çatışmazlığı diaqnozu laborator müayinə əsasında, yəni sümük yaşı qızlarda 14, oğlanlarda isə 16 yaşına qədər ödənişsiz verilir. Görülən işlərin nəticəsi olaraq boy hormonu çatışmazlığından əziyyət çəkən uşaqlarda boy artımı baş verir. Boy hormonu çatışmazlığının müalicəsinin xidmətlər zərfinə daxil olmamasına baxmayaraq, agentlik uşaqların fiziki inkişafdan geri qalmasının qarşısını almaq və boy qısalığı olan uşaqları erkən aşkarlamaq məqsədi ilə sözü gedən xidməti təmin edir. Bildirilib ki, agentliyə müharibə iştirakçısı şəhid ailəsi üzvü və müharibədən zərər çəkmiş şəxs tərəfindən daxil olan müraciətə əsasən psixoloji yardım mərkəzlərində müayinə əsasında psixi pozuntuların müalicəsi üçün 6 adda zəruri psixotrop dərman preparatları ödənişsiz təqdim olunur. Səhiyyə Nazirliyinin İnnovasiya və Təchizat Mərkəzi tərəfindən təchiz edilən dərman preparatlarını regional psixoloji yardım mərkəzlərinin fəaliyyət göstərdiyi müəssisələrdən və ya burada çalışan psixoloqların yönləndirdiyi tibb müəssisələrindən əldə etmək olar. Həmçinin qeyd olunub ki, agentliyin icrasında olan aşağıdakı dövlət və tədbirlər proqramı çərçivəsində dərman təminatı ödənişsiz həyata keçirilir. Hemofiliya xəstəliyi üzrə tədbirlər proqramı, qanın bədxasəli xəstəlikləri ilə mübarizə üzrə tədbirlər proqramı, vərəmlə mübarizə üzrə tədbirlər proqramı, talassemiya ilə mübarizəyə dair dövlət proqramı, şəkərli diabet xəstəliyi üzrə dövlət proqramı dağınıq skleroz xəstəliyinin müalicəsi, profilaktikası və onunla mübarizə tədbirlərinə dair dövlət proqramı, xroniki böyrək çatışmazlığı üzrə tədbirlər proqramı bundan əlavə. COVID-19 xəstəliyinə yoluxan vətəndaşlara ambulator şəraitdə dərman paketinin təminatı Bakı şəhəri üzrə Səhiyyə Nazirliyi, digər şəhər və rayonlar üzrə isə təbib tərəfindən həyata keçirilir. Ambulator müalicə üçün həkim tərəfindən resept əsasında təyin olunan dərman vasitələri xidmətlər zərfinə daxil deyil.